terrorçuluqda ittiham olunan qisas qrupu üzvlərinin məhkəmə baxışı təyin olunub. Belə ki, bugün hakim Novruz Kərimovun sədirliyi ilə məhkəmənin hazırlıq iclası keçirilib. Təqsirləndirilən şəxslər eləcə də həmin şəxslərin müdafiəçiləri hazırlıq iclasında iştirak edib. Təqsirləndirilən Hüseyn Hüseynzadənin vəkili çıxışında bildirib ki, müdafiə etdiyi şəxsə Misir Mərdanov və Mirşayan Ağayevə qarşı sui-qəsd planı hazırlamaq ittihamı verilib. Vəkil iş üzrə Misir Mərdanovun və Mirşayan Ağayevin zərər çəkmiş şəxs qismində tanınmamasına xitam verilməsi barədə vəsatətlə çıxış edib. Hakim Novruz Kərimov vəkilin verdiyi vəsatətin sübutların araşdırılması mərhələsinə aid olduğunu bildirib. Daha sonra təqsirləndirilən digər şəxslərin vəkilləri çıxış ediblər. Vəkillər müdafiə etdikləri şəxslərin barəsində seçilmiş həbs qətimkan tədbirinin dəyişdirilməsi və onların ev dustaqlığına buraxılmasını istəyiblər. Prokuror verilən vəsatətlə bağlı çıxış edib. O, vəkillərin vəsatətlərinin əsassız olduğunu və təmin olunmamasını istəyib. Prokuror cinayət işinin araşdırılması üçün məhkəmə baxışına verilməsini təklif edib. Daha sonra hakim Novruz Kərimov məhkəmənin qərarını açıqlayıb. Qərara görə təqsirləndirilən şəxslərin barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barədə vəsatətlər təmin olunmayıb. Hakimlər cinayət işinin qapalı iclasda araşdırılması barədə qərar qəbul ediblər. Baxış iclası yanvarın 31-nə təyin edilib.